Bilsen insan dözümlüdür. Kimin dözümü ne kadar da onu bilmirəm. Ama görsən ki, mən çok dözümlüyəm. Mən belə xəyanətlərlə keçmiş zamanlarda da rastlaşmışam. Onu da bilin ki, mən heç kəsə heç vaxt xəyanət etməmişəm. Heç vaxt. Heç kəsə. Bütün işlədiyim devirlərdə. Bütün yaşadığım devirlərdə. Bir adam deyə bilməz ki, mən ona xəyanət etmişəm. Xəyanət alırdı əlbəttə ki, ancaq insan dözümlü olur. Mən görsənir ki, dözümlərin içərisində daha da çox dözümlü. Его люди, очень многие люди предавали, близкие люди. Ну, как бы, я еще маленькая была, я уже больше это потом осознавала, но люди, которые клялись, что вот лучше вас нет, мы жизнь готовы, шли за спиной, делали такое, ну, наверное, в политике это просто неизбежно, потому что без этого как бы надо просто верить в свои силы и доверять только себе и самым близким людям.